Aşura günü ilə əlaqədar Təzəpir məscidində ənənəvi qanvermə aksiyası keçirilib. Aksiyada çoxsaylı vətəndaşlar iştirak edərək bu nəcib əmələ öz töhfələrini verib, qanvermə aksiyasında fəallıq göstəriblər. Qeyd edək ki, Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Ruslan Allahşükür Paşazadə, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Milli Məclisin deputatları, ölkəmizə fəaliyyət göstərən dini konfensiyaların rəhbərləri də qanvermə aksiyasına qoşulublar. Qafqaz Müsəlmanları İdarəsinin sədri aksiyanın keçirilməsi ilə bağlı bildirib ki, illər ötməsinə baxmayaraq hələ də Azərbaycanda Aşura günü ənənəsi yaşadılar. İmam Hüseyn əleyhissalamın şəhid olması Kərbəla çölündə bu İslam dininin gələcəyi üçün, yaşamaq üçün gələcəkdə buna görə də Allah Taala bu öz həyatını fəda elədi. Amma biz bugünkü gündə əlbəttə 1000 il keçmişdir, 1000 ildən çoxdur ki, bu dövrdən keçmişdir. Biz bugünə qədər bu ənənəni yaşatmışıq. Və sonraki dövrlərdən bəzi təsirlər nəticəsində zəncir vurmaqdır, baş yarmaqdır, qan çıxarmaq məsələləri şəriətdən bəyənilmir. Adamlar tərəfindən bəyənilmir, İslam dini tərəfindən bəyənilmir. Ona görə də biz belə qərarı gəldik ki, Qadılar Şurası tərəfindən və bilim tərəfimizdən belə qərara gəldik ki, Azərbaycanda qan vermə aşura günü baş yarmaqdansa, zəncir vurub qan çıxarmaqdansa və onun əvəzində qan vermək, insanları xilas eləmək, necə ki İmam Hüseyn əleyhissalam öz şəhadəti ilə İslamı xilas elədi. Elmi Tədqiqat, Hematologiya və Transfiziologiya İnstitutunun direktoru Zöhrə Əlmüzayevə bildirib ki, hər il olduğu kimi bu ildə Aşura günü ilə bağlı tədbir Qafqaz Müsəlmanları İdarəsi və Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə keçirilir. 33 məntəqədə qanvermə aksiyası təşkil olunub, bunlardan 25 məscid və ziyarətgahlar, 8-i isə tibb müəssisələrindədir. Bu gündə Aşura günü hər il olduğu kimi insanlar qanvermə aksiyasına qoşulublar. Qafqaz Müsəlmanları İdarəsinin təşəbbüsü və Səhiyyə Nazirliyinin təşkilatçılığı ilə Respublikamızda 33 məntəqə qanvermə aksiyası təşkil olunub. Bunlardan 25-i ziyarətgahlardır, məscidlərdir və digərləri isə tibb müəssisələridir. Səhər saatlarından başlayaraq insanlar qan verməyə gəlirlər. Gördüyünüz kimi nizamlı şəkildə növbələrini gözləyirlər. Qan verən insanlar müraciət edirlər. Həkim tərəfindən müayinə aparılır, sorğu aparılır. Qan nümunə müayinəsi, hemoqlobin səviyyəsi yoxlanılır, qan qrupu yoxlanılır. Qan təzyiqi ölçülür təbii ki və sonra insanlar qan verməyə dəvət olunurlar. Qeyd edək ki, irsi qan xəstəliklərindən əziyyət çəkənlərə Aşura günü ilə əlaqədar Səhiyyə Nazirliyi və Qafqaz Müsəlmanları İdarəsi tərəfindən yardım məqsədi ilə könüllü qanvermə aksiyaları keçirilir. Məqsədim odur ki, Allah bütün xəstələrimizə şəfa versin, onlara qan verib, onlara şəfa diləməyi Allahdan arzu edirəm. 20 ildir də qan verirəm, dayanmadan hər ildə gəlib bu məsciddə verirəm qan. Allah şəfalarını versin, Allah halallığını da verirəm qanımın. Xəstə insanlara yaxşılıq eləməkdir. Xəstə adamlar var ki, onların xatirinə. Mən əsas gəlişim məqsədi o ki, verdiyim qan kimə haradasa bir balaca kömək olacaqsa, elə bunun üçün gəlmişəm. Allah onun da kömək olsun hamının. Həm də bugün İmam Hüseynin də Kərbəla günüdür, Aşura günüdür. Həm o tərəfdən, həm də təm dini tərəfdən, həm də bu kiməsə verdiyimiz qan kömək olacaqsa, onun üçün gəlmişəm. Başqa niyyətim yox. Xəstə uşaqlara, talasimiyada əzab çəkən uşaqlara görə qan verirəm. Mən 10 ildir buraya gəlirəm, qan verirəm. Bizim qanımız kömək olsun onlara, uşaqlara. Rövşən Nurəddinoğlu, Orxan Elxanlı, Səs TV.